Bizim qazilərimizdir bunlar. Gel. Bəli, bəli, bəli. Axşam saat 6-da gəlir. Bu da bizim şəhidimizin anasıdır. Hasan Xalidin. Bu da Səxavət qardaşımızın anasıdır. Eşlik qağamız bayrağı da sancıqdı son əməliyyatımızda. Allah canı sağ eləsin. Sağ olun, Allah şükür. Allah ailəsinə doyunca versin. Sağ olun. Sənin kimi oğullarını fəxr edirik. Həmişə elə olmaq lazımdır. Elə bayrağımızı həmişə öz torpaqlarımızda, öz zirvədə həmişə dalğalandırmaq lazımdır. O qismət də, o nailiyyət də sağa qismət olur. Onun öz böyük bir fəxirdir. Yəni, hər adam bayraq sanca bilmir. Qaldan azad olmuş torpaqlarda. Şərəf eləyin. Allah canınızı sağ eləsin. Bir tərəfdən şəhidlərə, bir tərəfdən də sizə baxıb qürurlanıb onu sancıqdır. Allah hər birinizin canınızı sağ eləsin. Şəhidlərimizə də rəhmət eləsin. O da anasıdır. Allah səbir versin. Anasıdır, daha İnşallah toyunda da gəlib ziyaret edersən qardaşlar. İnşallah, əlbəttə ki. Gəlin, bunlar şəhid analarıdır. Allah rəhmət eləsin. Sizin sayənizdə baş əyirəm, qarşınızda baş əyirəm. Sizə qurban olum. Şəhid analarına qurban olum. Allah onların yerin cənnət məkan eləsin. O gəldiyin qardaşlarını da Allah qorusun. Amin. Allah dəvənd kərim olsun. Hamısının yerin beyş eləsin. Amin. Oradakı soldatlarımızı da qənadın altında saxlasın. Onların hesabına biz belə nəfəs alırıq. Qazilərimizin Allah canına dəyməsin. Bütün şahidlər analarının Qarşında baş əyirəm, baş əyirəm. Sizə qazilərin də baş əyirəm. Bala, Allah arxanızda olsun. Allah səbrinizi versin. Allah səbrinizi versin. Gəl. Mənim də qardaşımın balası böyük qutarıb gəlib. Bismillahirrahmanirrahim. Qul huvallahu ehad. Allahu samad. Lam yalid ve lam yulad ve lam yekun lehu kufuwan ehad. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Analara səbir versin. Bu günlərin bu arıq cılız canı ilə axırıncı qisas əməliyyatındakı bizim Laçında postumuz alındı. Dağ Laçınımız alındı. Tam artıq bizim ordumuz ora yerləşdi. Bax ora bayrağı sancan bizim İgid qəhrəman Nurlan qardaşımız. Allah bunun timsalında bütün əsgərlərimizi qorusun. Orada neçə igid qəhrəman oğullarımız şəhid oldu. Allah hamısına rəhmət eləsin. Ata analarına səbir versin. Bunun ilk gəlib şəhidlər xiyabanı ziyarət eləmək bizim analarımızın fəxarətidir ki, Nurlan onların evladların, bizim qardaşlarımızın gəlib ziyarət edir Şəhidlər Xiyabanın bir daha sağ can sağlığı arz edirəm. Və qazilərimizə də olsun bayrağı sancı. Qazilərimizə də Allah şəfa versin. Allah özü bu dəvənd kərim Allah. Yerdə qalanlara dəyməsin. Samir qardaşımızın, Fərzəliyev Samir qardaşımızın anasıdır.
Allah səbr versin sizə. Bu da bizim igid qəhrəmanımızdır. Gəlib sizlə buranı ziyarət eləməyə. Allah hamısına rəhmət eləsin. Qazilərimiz də bizim həmişə şəhidlərimizin bizə əmanət qoyub getdiyi hamısının yerin beyişd eləsin. Amin. Allah üzünə ağ eləsin, ay qardaşımın balası. Belə getdim ki, borcumu verdim, sağsalam. Hamının balaları sağsalamat gəlsin. Bu ölənlərin də Allahın nuruyla dolsun yerin. Ondan sonra analarına səbir versin. Qazilərimizə Allah dəyməsin. Çaba versin. Prezidentimizin hesabına bax bu belə hər şey. Allah balalarımızın üstündə yar olsun. Allah, sən özün oradakılar da qənədin altında saxla.